Ümumiyyətlə, bugün dini gözəl təqdim eləməyə ehtiyac var. Din gözəldir, gözəl təqdim olunmur. Başqaları çirkin şeyi gözəl təqdim edir. Bizim əlimizdə gözəllik var, biz onu çirkinləşdirib cəmaata çatdırırıq. Dindar belə olur ki, axırda hamı onu sevir, hətta dindən uzaq adamlar da. Ancaq düşmənlərdən başqa, Allahın düşməni olan adamlar adamı sevməməlidir. Çünki gördünüz ki, deyir, düşmən də sizi sevirsə, deməli, nəsə problem var sizdə. Amma düşməni çıxaq, dinin düşmənlərini. Dinsiz adamlar var ki, düşmən deyirlər dindən. Bəzi dindarlar var ki, bunların da rəğbətini qazana bilir. Deyir, bu başqa məsələ, məsələn. Bu başqa məsələ. Dindar adam az danışan, çox iş görən adam olmalıdır. Amma bizim dindarlarımız çatanın başını, beynini xarab eləyirlər. Hey, hamıya ağıl qoymaqla məşğuldur. Bekar avara adamdır bu insanların çoxusu. Hamıya aid eləmirəm. İnşallah ki, bu məclisdə ya olmaz, ya az olar o adamlardır. Və mən həmişə demişəm ki, nəsihət eləyəndə ilk növbədə özümə danışıram deyə mən belə cürətlə danışıram. Allaha and olsun ki, mən burada oturanların hər birindən dində imanda özümü ən zəifi bilirəm. Allaha and içib bunu deyirəm. Yəni, mənim nəsə elə bilməyin ki, özümün bir iddiam var bu sözləri danışıram. Bir alimdən mən eşitmişdim ki, deyir, özüm özümə deyirdim ki, özüm özümlə deyirdim, hərdən adam nəfsini gərək təhqir eləsin. Özüm özümə deyirdim ki, ay namərd. Sən kimdə gəlib burada xutbə oxuyursan, bir saat cəmaat oturub qulaq asır sənə. Sən bu adamların yerinə olsaydın, özün gəlib o xutbədə oturardın, yoxsa yox? Özün gəlib oturub bir dəqiqə dözərdin, ümumiyyətlə, yoxsa yox? Sən indi özü göstərməyə gəlmirsən burada, sən danışırsan, diqqət mərkəzindəsən, sənin cümə namazına gəlməyin asan məsələdir. Sənin filan məclisə getməyin asan məsələdir. Dinə güclü şəxsi keyfiyyətlər vasitəsilə insanlar gəlməlidir. Zəifliklə gələn zəifliyini din vasitəsilə kompensasiya eləyəcək. Amma zəifsənsə də dinə gəlirsənsə, çalış din vasitəsilə güclən şəxsiyyət ol. Yoxsa ki, daha da zəifliyi din vasitəsilə örtbastır eləmə. Çünki cəmaatı da xarab eləyirsən. Və vallahi bunu da deyim ki, mən bu sözləri danışmıram ki, kimlərsə dinləsin məni, desin, maşallah, bu məsələn, obyektiv adamdır, dindarları bütün günü tənqid eləyir. Özüm haqqında belə rəy yaratmaq üçün, kiməsə özümü sevdirmək üçün də danışmıram. Mən bunu bizim dərdimiz hesab eləyib danışıram. Yəni, onları pisləyəndə gəlin, bunları da pisləyək prinsipi ilə. Mən kimisə pisləyib, kimisə tərifləməyə çıxmamışam bura. Hədisinlər, maşallah, filan ruhani din xadimi, yəni vaiz var, o elə dindarları da tənqid edir. O balansı qorumaq üçün bunu danışmıram, olanı deyirəm, dərdimizi deyirəm, yəni reallığı dilimə gətirirəm. Şəxsiyyətsiz insanlar dinə gəlir sözünə şəxsiyyət tapsınlar, yalancı şəxsiyyət. Dükan açırlarsa din vasitəsilə bunun qarşısını almalıyıq biz. Yadda saxlayın, mən günahkarlardan danışmıram, hamımız günahkarıq. Şəxsiyyətsiz insanlardan danışıram. Şəxsiyyətində bir ciddi nöqsan olan adamlardan danışıram. Günahkar olar, adamın günahı olar, xətası olar, islah olar, düzələr, din vasitəsilə təmizlənər. Bir də var, yox, şəxsiyyətində bir rəzillik var, alçaqlıq var, gəlib ki, o alçaqlığı pərdələsin, gizlətsin. Və bunun hərəkətləri də din adına yazılır. Ona görə biz bunları danışmalıyıq, müzakirə eləməliyik. Hədislərdə var, İmam Sadiq əleyhissalam buyurur ki, hər bir zamanda, qəribə sözdür bu, biz əhl-i beytdən bəzi insanlar çıxar, etibar, hörmət qazanar cəmaatın içində. Sonra cəmaatı düz yoldan azdırar bizdən, biz əhl-i beytdən. Özü də İmam Sadiq buyurur ki, onun biri ölər, yerinə biri gələr. Bu Allahın elə bir iradəsidir. İmamzadələrdən birisi neçəsi imamların qətlinə şərik oldular? İmam övladları, imamın balaları. Obri imam oğlunu, ki özü də imamdır, onun qətlə yetirilməsinin vasitəsi oldular.
Bizə deyirlərək, seyidlərə ehtiram edin. Bəli, bu bir mənəvi məsələdir. Seyidlərə hörmət eləmək yaxşıdır. Bilirsiniz, adama bir kişi yaxşılıq eləyər, boynunda haqqı olar, oğlu pisdə olsa, övladı pisdə olsa, deyərsən ki, o kişiyə görə o mənim boynumda çox haqqı var. Ona görə buna da hörmət eləyirəm. Amma bu hörmət gəlib bir həddə çatmamalıdır ki, o seyid də gəlsin, dindən sui-istifadə eləsin. İmam Sadiq bunlardan danışır. İmam Rıza oturmuşdu bir yerdə, gördü qardaşı Zeyd fəxrlə danışır. Nəhnu, nəhnu, nəhnu. Biz seyidlər, biz beləyik. İmam deyir, danışırdı, sözün kəsdi. Baxdı ona, dedi ki, o ki, Fatimənin nəslinə cəhənnəm haramdır deyilib, özvə onu şamil edirsən sən. Burada o məsumlara aiddir. O məsumlara aiddir. Sən aton İmam Musa ibn Cəfərdən, Cəfərin hesabına cənnətə getməyəcəksən. Sən öz əməlinə cavab verəcəksən. Yaxşı iş görsün, iki savab yazılacaq sənə, pis iş görsün, iki günah yazılacaq. Çünki yaxşı işə həm özvə, həm də biz əhl-i beytin abrını qorumusan, pis işdə də özvə zərbə vurmaqdan əlavə bizə də zərbə vurmusan. Odur ki, çox biz demə. Cəmaat da burdan deyir seyidlərə hörmət elə. Seyidə də burdan deyir ki, özünü qaldırıb dağ başına qoyma. Mən seyidəm, mən filan kəsəm. Sən özün, özü cəmaatın içində ən məsuliyyətli adam bil. Ən sadə tərzdə apar özünü. Məsuliyyəti çoxaldıb sənin üçün imtiyaz kimi qəbul eləmə bunu. Ki, cəmaat sənə hörmət eləsin, hörmət tələb elə cəmaatdan. Amma bu yandan cəmaata da deyir, ehtiram elə, hörmətin saxla, pisinə də hörmət elə Peyğəmbərə görə. Amma o həddəcən ki, dinə zərbə vuranda stop da artıq, orada olmaz. Əyibi yoxdur da, Peyğəmbər nəvəsidir, qoy dinin başına oynatsın biz də ona. Bu halda yox. Şəxsi eyblərini, günahlarını, səhvlərini keç. Dini Allah belə yaradıb ki, ondan sui-istifadə eləmək olur. Dinin Allah özü belə yaradıb ki, bəzi adamlar girsin, sui-istifadə eləsin, adamlardan da, insanlardan da tələb eləyir ki, bəsirətli olun, qoymayın sizə din vasitəsilə aldatsınlar. Özü şərait yaradır ki, bir dəstə insan din vasitəsilə cəmaatı aldatsın, cəmaata da deyir, allanma zəhmət çək, ağıllı ol, hər dindən danışandan gəlişik gözəl sözlər danışan insanı başının üstünə qaldırma. Diqqətli ol insanlara qiymət verəndə. Cəmaatın ayıq olması üçün Allah imkan verir ki, dindən sui-istifadə olunsun. İş bir sözü nə yerə çatmışdı? Muaviyyə Həzrət Əlini nəsihət eləyirdi, ayı oxuyurdu Həzrət Əliyə. Tarix baxır, adam doğrudan da yanır Həzrət Əlinin məzlumiyyətinə. Bir dənə məktub yazıb ki, ya Əli, yaxşı eləmirsən, bizə qarşı səndə paxıllıq var Bənüməyyə, Əməvlərə qarşı. Düz eləmirsən, Allah belə buyurub, Peyğəmbər belə buyurub, Həzrət Əlinin nəsihət eləyirdi. Görün, din nə qədər qapı açıb belə insanlara, özü qapını açıb ki, cəmaat ayıq olsun, pisi düzdən ayırsın, səhvi yanlış, səhvi düzdən seçə bilsin. Bir arif adam var idi Bəhlul adında. Yaxında rəhmətə getdi o. Biz onu görmüşük, yəni 100 neçə yaşında. 20 ildən çox Əfqanistanda zindanda qalmışdı o. Çox böyük bir məqamı vardı. Çox da sadə, təmiz, səfalı, arif bir insan idi. Qəribə kəramətlər də ondan nəql olunub. Deyir, əhl-i sünnətin içində də yaşayırdı Əfqanistanda. Əhl-i beyt marifini ancaq Əhl-i beyt məktəbinə aid adamlara təbliğ edirdi, çatdırırdı. Əhl-i sünnəti bizim məzhəbə dəvət eləmirdi bu adam. Hətta bəzi məsələlərdə deyir, bəzi məqamlar olurdu ki, məsələn, da indi onu danışsam, gələk izah eləyim deyə çox demirəm, bəzən o xəlifələrin də, məsələn, Əhl-i sünnətin biri dinlə bəhs eləyirdi, o dedi ki, bəs onda filan kəs belə başladı onu müdafiə eləməyə. Sanki elə bil, istəmirdi bu məktəbə gəlsin də. Bundan soruşdular ki, axı sən niyə bunları dəvət eləmirsən Əhl-i beyt məktəbinə? Deyirdi, mən dəvət eləyərəm, amma qorxuram ki, gələr görər nə vəziyyətdəyik biz. Biz ondan sonra nifrət eləyər hər şeyə. Qoy elə öz məktəbində qalsın. Biz haçan ki, bu məktəbi layiqli təmsil eləyə bilsin, onda dəvət eləyərəm. Gəlsin, yox, bunu gətirin məscidə gəlsin, o hoqqabazlıqları görsün, imamdan da küssün, sonra tam dönsün, dindən çıxsın, ondan sonra qoy elə öz məzhəbində qalsın. Görün, bunu elə belə adam demir, bunu müctəhid deyir, fəqih deyir, alim deyir.
din hakkında səhv təsəvvürü yaradan insanlar dində azalsa, din düzgün tanıtdırılsa, onda bəli bir dəstə xəstə adam var, xəstə çirkin adam. Onlar dindən qaçarlar və dinə gəlməzlər. Onda qəzavət eləmək olar ki, bəli dinə gəlməyənlər mənfi insanlardamız. O zaman ki, din olduğu kimi tanınsın bizim vasitəmizlə, onda biz rahat deyə bilərik ki, hə, bax, bunu da qəbul eləməyən artıq xəstədir, rəzildir və belə insanlar haqqında da Quran danışır. Bir ayə oxuyum o insanlar haqqında. Mən özümü tərifləmək üçün valla demirəm, bəzi yerlər olub ki, sadə bir dini məsələ demişəm. Çünki din buna belə baxır. Bir neçə ziyalı adam neçə dəfə olub, deyiblər, hə, bax, belədirsə başqa məsələ. Valla biz belə bilmirdik. Özür ki, mən bir özümdən böyük bir, nəsə bir ciddi, xüsusi bir söz deməmişəm. Sadə dini məsələ demişəm. Demişəm, bu belədir. Məsələn, bir yerdə mən bu hədisi danışdım. Bizim üçün çox sadələşib də bu məsələ. Bir verilişdə danışdım. Elə alqışladılar, elə məni təriflədilər, dağ başına qoydular ki, dedim, görəsən, mən nə böyük bir söz demişəm. Amma bu adi bir şeydir. Aparıcı dedi ki, kaş bütün ilahiyyatçılar belə olardı. Kaş falan, mən baxdım belə, nə dedim? Dedim ki, İmam Cəfər Sadiq əleyhissalamın dövründə bir nəfər ibadətlə məşğul idi, gecə gündüz namaz qılırdı, bu hədisi sizə də danışmışam. Təriflədilər bunu, dedilər, maşallah, abiddi, zahiddi, gündüzlər, oruz, gecələr, ibadət, belə, elə. İmam dedi, bəs bu hardan qazanır? Ruzsardan gəlir. Dedilər ki, Yəbnə Rəsulallah, bunun qardaşı işləyir, çalışır, qardaşı bunu dolandırır, bunu yedizdirir, bu ibadət edir. İmam buyurdu ki, onun qardaşının Allah yanında məqamı özündən çoxdur. Bunu danışdım, dedilər, vay, din budursa başqa şeydir, filandır, filan. Mən haqq verirəm o adamlara. Mən özüm-özümdən razı olmadım ki, inanım onların sözünə ki, doğrudan da mən güclü adamam filanam. Mən dedim ki, din nə vəziyyətdədir ki, bu hədisi danışırsan, cəmaat heyrətlənir, alqışlayır. Ona görə də tələsməyək cəmaat haqqında qəzavət eləyək. Dindən gedibsə bunun ürəyində möhür var, filan var, cahillər belə, möminlər elə qruplara böləyək cəmaatı filan, kəs cahildir. Deməyək cəmaata cahil. O cahil deyil, o tanıtdırılmayıb ona. Cahil əslində pis sözdür. Bilməyən yox, o xəvaricə cahil deyərlər. O adam ki, çirkinlik səbəbindən həqiqəti inkar edir. Amma bir gün dini tanıtdırsan da, hər cür bəhanələri kəssən də bugündə və var və axırda da belə insanlar olacaq ki, onlar öldür özü düşməndilər dindən. Qəbul eləməyəcəklər. Bu hansı qrupdur? O insanlar ki, çirkinlikləri, xəbisliləri və şəxsiyyətsizlikləri səbəbindən dindən üz çeviriblər. Onlar haqqında bir ayə oxuyub sözümü bitirirəm. Və iza tutla aleyhim ayatuna bəyinat. Allah Quranda buyurur. Buyurur bəzilərinə. Elə ki, Allahın açıq ayələri oxundu. Yəni, bir adam açıq, aşkar onlara dəlillə, sübutla dinin haqlığını sübut elədi. Çatdırdı. Adama gözəl, məntiqli söz deyəndə ağıllı adam neyini yer? Düzgün adam. Deyər, maşallah. Dedim, bayaq ki, belədirsə başqa məsələ. Bəziləri belədir. Deyim, mən indiyəcən səhv başa düşmüşəm. Din budursa, maşallah, bərəkallah bu dinə. Sağlam adam belə deyər. Amma belələri də var. Buyurur ki, tə'rifu fi vücuhil ləzina kəfəru əl-münkər. Onların üzündə nifrət görərsən. Haqq söz eşitdi, sübut olundu, dinin üstünlüyünü gördüsə, beləsi də var, ayyatdan çıxartmayın. Həm hamını ittiham eləməyin, həm də hamını təmizə çıxartmayın. Dinsizlər, hamısına haqq, hamısına haqq verməyin. Böyük qisminə haqq verin ki, dini tanımayıblar, amma bir qismi də var, deyir, onlara dəlil, sübut gətirərsə, məntiqli danışdıqca təslim olmaq əvəzindən dahi da qəzəblənərlər. Görün, nə buyurur? Yəkadunə yəkadunə yastunə billəzinə yətlunə aleyhim ayatuna. O qədər qəzəblənərlər ki, istəyərlər dursunlar, o haqq sözü danışanın ağzının üstündən vursunlar. Qəzəblərini belə töksünlər onların üstünə. Biri çox məntiqlə danışanda bunlar əsəbləşir. Ki, bu da özündən məntiq çıxardır. Görür ki, düz sözdür. Az qalır dursun, onu vursun. Allah da onların ürəyinə bir dənə də yara vurur. Qul əfə unəbbiukum bi şərrim min zalikum, onlara denən. Bu kimi narahatsız, bundan daha ağır xəbər verinmi sizə? Ənnar vəədəhullah əlləzinə kəfəru.
Allah sizə cəhənnəm vədəsi verib, orada daha çox narahat olacaqsınız. İndi ki, haqq sözün müqabilində, düz sözün müqabilində belə qəzəb nümayiş elətdirdiniz, onda bilin ki, qarşıda sizi cəhənnəm gözləyir ki, oranın narahatçılığı bundan daha artıqdır. Allah elə bil, bir dənə də yara vurur bunların ürəyinin üstünə, ürəyinə, qəlbinə. Və Kərbəlada da bunun parlaq nümunəsini biz görürük. Mən Kərbəla hadisəsini ancaq məhərrəmdə toxunmayaq da hərdən. Kərbəla bunun ən gözəl nümunəsidir. Kərbəlada görürsən, İmam Hüseyin əleyhissalam haqqı tanıtdırdıqca bir dəstə onların içində var idi ki, səhv başa düşmüşdülər. Dedilər, biz bilməmişik. Bu doğrudan da biz çaşmışıq, çaşqınlığa düşmüşük. Zuhair kimi, Hür kimi, bir başqaları, bir qrup kimi keçdilər haqqa tərəf. Belələri çox olacaq, amma bir dəstə neynədir? Bir dəstə haqq zahir olduqca təslim olmaq əvəzinə daha da qəzəbləndilər, daha da aqressiv oldular və belə deyim, az qurt kimi, canavar kimi töküldülər haqqın tərəfdarlarının üstünə. Bu kin nəyin kin idi? Haqqın qələbəsinin kin idi. Bunlar görürdülər ki, haqq məntiqdə bunları qabaqlayır, sözləri yox idi danışmağa, o içindəki o haqqın qabağında acizliyini görüb, belə deyək, həmin o kim püskürürdülər və o qəzəbləri vasitəsilə o cinayətləri Kərbəlada törətdilər. Qarşıda belə bir gün var, qarşının bir Kərbəla imtihanı var, orada din çalxalanacaq, şəxsiyyətsiz adamlar bayra atacaq, dində şəxsiyyətlər qalacaq və dindən qıraq olan şəxsiyyətli adamlar da bunlar vasitəsilə cəzb olunacaq. Deyirlər, xristiyanlar hədisdə var, axirə zamanda çox sürətlə İslam dininə üst tutacaqlar. Başqa qövmlərdən ən sürətlə İslama gələnlər əhli kitabın içində xristiyanlar olacaqlar ki, Həzrəti İsa vasitəsilə də haqqı tanıyacaqlar. Yəni, indi bugün dünyanı bölə deyək, bunlar dinsizdir, bunlar kafirdir filan. Bunu demək tezdir. Biz nə göstərmişik cəmaata ki, nə də tələb eləyək insanlardan. Biz dini hansı simada təqdim eləmişik ki, dindən qıraq adamları da başlayaq rahat ittiham eləməyə. Əudu billəh minəşşeytanirracim, bismillahirrahmanirrahim, inna əğtaynəkəl qəvthar, fəsallilə rabbikə vənhar, inna şənəkə vəl əbtər, sədəqəllahu aliyyul azim.